Çingiz Aytmatov, dəniz kənarı ilə qaçan alabaş, ixtisarla. Qaranlıq çəkilib gedirdi. Səhər səxavətlə nura bələnirdi. Torpağın ümumi cizgiləri yavaş-yavaş aydın görünür, dənizin üzü get-gedə açılırdı. Gecə küləyin coşdurduğu dalğalar sahilə yaxın yerlərdə hələ də ağ köpüklü cərgələrlə çarpırdı. Gözdən itən uzaq-uzaq dərinliklərdə isə ağır, xəfif ləpəli dəniz tutqun-tutqun parıldayır, sakitləşib ram olurdu. Qara buludlar dəniz üzərindən köçlənərək sahil təpəliklərinə doğru sürünürdü. Bu yerdə, Alabaş buxtasının yaxınlığında çəpəki ucalan dağlıq yarımadada ən çox nəzərə çarpan və uzaqdan baxanda doğrudan da dəniz kənarı ilə baş alıb qaçan nəhəng alabula köpəyi xatırladan bir qaya təpə var. Böyürləri qarışıq, kollu, meşəli, başında şallaq pələqulağa oxşayan iri bir talasını, quzey çuxurunda isə ondan da iri bəyaz qar zolağını yayın qızmar günlərinəcən qoruyub saxlayan Alabaş qaya dənizdən də, meşədən də həmişə aydınca görünürdü. Sübh tezdən günəş iki qovaq boyu qalxanda burdan, Alabaş buxtasından bir nivx kayakı ayrılıb dənizə yol aldı. Qayıqda üç ovçu və bir oğlan uşağı vardı. Kişilərdən nisbətən daha cavan və qüvvətli olan ikisi dörd kürəklə avar çəkirdi. Gözünü, əlal xüsus da boynunu dərin qat-qırış basmış, iri, kələkötür əlləri çat-çat olmuş qoca qayığın arxa tərəfində oturub, çubuğunu ağır-ağır sümrərək sükanı idarə eləyirdi. Saç-saqqalı çallaşmışdı artıq, demək olar ki, ağarmışdı. Qəhbəyə çöhrəsində çal qaşları genindən seçilirdi. Qoca yaşaran, qan sağılmış gözlərini adəti üzrə qıymışdı. Axı o bütün ömrü boyu günəş şualarını əks etdirən sulara baxmalı olmuşdu və indi adam elə gəlirdi ki, o körfəzdə qayığın hərəkətinə kör-köranə istiqamət verir. 11-12 yaşlarında qara gözlü oğlan isə o biri başda, kayakın lap burnunda oturaraq tez-tez altdan-altdan böyüklərə baxır, o yan-bu yana çox çovunmamaq, zəhimli axsaqqalın acığını tutturmamaq üçün yerində özünü güclə saxlayırdı. Oğlan təlaş keçirirdi. Həyəcandan burun pərələri köpük kimi qalxıb yatır, üzünə xəfif çillər çıxırdı. Bu, ona anasından keçmişdi. Anası çox sevinəndə üzündə belə xəfif çillər görünərdi. Oğlanın həyəcan keçirməsinin səbəbi vardı. Bu dəniz səfəri onun üçün, onu ovçuluq peşəsinə alışdırmaq üçün düşünülmüşdü. Elə buna görə də Krisk cüllit kimi başını o tərəf bu tərəfə çevirir, ətrafa sonsuz maraq və səbirsizliklə baxırdı. Krisk ömründə birinci dəfə idi ki, dədəbaba kayakında açıq dənizə, peşəkar ovçularla əsil ova gedirdi. Oğlan yerindən qalxmaq, avar çəkənləri tələsdirmək, dəniz heyvanlarını ovlayacaqları adalara tez çatmaq üçün az qala özü var gücü ilə kürəklərdən yapışmaq istəyirdi. Fəqət uşaq istəkləri təmkinli adamlara gülməli görünə bilərdi. O, bundan ehtiyat edərək var gücü ilə hissini biruzə verməməyə çalışırdı. Lakin buna heç də tam müəssər olmurdu. Öz xoşbəxtliyini gizlin saxlamaq onun üçün çətin idi. Sağlam, qarabuğday yanaqları qıpqırmızı olmuşdu. İllah da gözləri, vəcdə gəlmiş fərəhnak, saf uşaq gözləri onun qəlbini coşduran sevinç və qürurunu gizli saxlaya bilmirdi. Axı qarşıda dəniz vardı, qarşıda onu kalan ov gözləyirdi. Qoca orqan onu başa düşürdü. O gözlərini qıyaraq qayığın dənizdə istiqamətinə baxa-baxa, səbirsizlikdən yerində qurcalanan oğlanın halını da hiss eləyirdi. Qocanın baxışları hərarət saçırdı. O, uşaqlıq, uşaqlıq deyə gülümsəmək istədi. Lakin yarı sönmüş çubuğunu dərin qullab vurub sümürməklə, cəngələrdəki xəfif təbəssümü vaxtında gizlətdi. Təbəssümü biruzə vermək olmazdı. Oğlan onlarla dəniz səfərinə qayıqda əyləncə üçün çıxmamışdı. O, öz dəniz ovçusu həyatını başlamalı idi. O həyatı bir dəfəlik, nə vaxtsa bir gün elə dənizdə başa vurmaq üçün başlamalı idi. Neynəmək olar, çörəyini dənizdən çıxaran adamın taliyyəyi belədi. Çünki dünyada dəniz ovçuluğundan da çətin və təhlükəli iş yoxdur. Ona gərək uşaq yaşlarından vərdiş eləyəsən. Elə buna görə də atalar deyiblər, ağlı göydən, sərişdə uşaqlıqdan. Atalar belə də deyiblər, çörək gətirməyən oğul nəslə yükdür. Deməli, çörək gətirən olmaq, ailə dolandıran olmaq üçün kişi xeylağı erkən çağlarından özünə bir peşə seçməlidir. Kriskin də belə bir peşə öyrənmək çağı idi. Oğlanı ovçuluğa öyrətmək, dənizə alışdırmaq vaxtı çatmışdı.